Paşinyan anti-Rusiya siyasətinə görə tənqid olunur. Ermənistan əsilli Rusiyalı jurnalist Margarita Simonyan öz sosial şəbəkə hesabında qiyamçı Ermənistan siyasətçilərini Rusiyaya xəyanət etməkdə, ölkədə Rusiya fobiyanı yaymaqda, Qərb GHT-lərinin fəaliyyətlərini genişləndirməkdə və Şimal müttəfiqindən asıllığı azaltmaqda ittiham eləyib. Özünüzə kənardan baxın, görün necə davranırsınız. Rusiyanın uzun illərdir göstərdiyi xeyirxahlıq və müdafiəsinə cavabınız bulardımı? Rusiyanın dəyişməz müttəfiqlərini həbsə atmaqla bu ölkəyə xəyanət etdiniz deyə jurnalist bildirib. Simonyan Ermənistan iqtidarını öz mənafiələri naminə xalqın maraqlarını satan siyasətçilər adlandırıb. Bildirib ki, Paşinyan rejimi gəncləri anti-Rusiya ruhunda yetişdirir. Rusiyalı biznesmenləri ölkədən qovur və sosial şəbəkələr vasitəsilə Moskvaya qarşı qarayaxma kampaniyaları həyata keçirir. Bununla da onlar öz xəyanətkar mövqelərini ortaya qoyurlar. Jurnalist həmçinin son günlər Ermənistan-Azərbaycan dövlət sərhədində yaranan gərginliklə bağlı da hakimiyyəti ittiham eləyib. Çox gec olmadan dayanın, deyə jurnalist Paşinyan rejimini təxribatlardan çəkinməyə çağırıb. Simonyanın müraciətindən dərhal sonra başnazirin ətrafı sosial şəbəkələrdə Simonyana hücum ediblər. Rusiya Sivodniya telekanalının baş redaktoru isə Paşinyanın bu ittihamlarına Rebeka televiziyası vasitəsilə cavab verməsini bir mənalı qarşılamayıb. Jurnalistin bütün bu ittihamlara xüsusi olaraq niyə cavab verməsi ilə bağlı sualı qarşısında başnazir çıxılmaz vəziyyətə düşüb.